Ermənistan Müdafiə Nazirliyi ötən gün Azərbaycanla sərhəddin Laçın-Kəlbəcər istiqamətində gedən döyüşlər zamanı erməni ordusunun verdiyi itkilər barədə rəsmi məlumat yayıb. Unikalor xəbər verir ki, məlumatda noyabrın 17-si səhər saatlarına qədər bir hərbiçinin öldüyü dəqiqləşib. Daha 13 hərbiçi isə əsir düşüb. 24 erməni hərbiçinin isə taleyi məlum deyil. Habelə döyüşlər nəticəsində ermənilərin 2 postu Azərbaycan ordusunun nəzarətinə keçib. Bildirilir ki, hazırda Rusiya tərəfinin vasitəçiliyi ilə situasiyanın nizamlanması və əsir əsgərlərin qaytarılması barədə danışıqlar gedir.